Belə ifadəyə tez-tez rast gəlirik. Heyvanlar şüursuzdular. Amma bu videodan sonra fikirləriniz tamam dəyişəcək. İndi sizə təqdim edəcəyim heyvanların bəziləri öz yaxınlarından ölənlərə yas tutur, bəziləri empatiya hiss edir, bəziləri isə labirintləri asanlıqla başa düşür və mürəkkəb çoxlu tapşırıqları yerinə yetirmək qabiliyyətinə malikdir. Dünyanın ən ağıllı 10 heyvanını tanımağa hazırsınızsa başlayaq. 10. Siçovullar. Təsadüfi deyil ki, alimlər illərdir siçovullardan laboratoriyalarda tədqiqat heyvanları kimi istifadə edirlər. Kiçik və nisbətən inkişaf etməmiş beyinlərə malik olmasına baxmayaraq, onların şüurları insanlara çox oxşar şəkildə işləyir və beyin strukturu da müqayisə edilə bilər. Onlar labirintləri anlamaq, marşrutları yadda saxlamaq və mürəkkəb çox mərhələli tapşırıqları yerinə yetirmək qabiliyyətinə malikdirlər. Siçovullar da sosial heyvanlardır. Onlar tək qaldıqda depressiya və tənhalıq əlamətləri göstərməyə başlayırlar. Bu psixoloji və sosial fərqlər siçovulların ən ağıllı heyvanlardan biri olmasının səbəbidir. 9. Göyərçinlər. Qəribədir ki, göyərçinlər siyahımızda sonrakı yeri tutur. Onların bura daxil edilməsinin səbəbləri əhəmiyyətli dərəcədə fərqli olsa da, göyərçinlər kompleks bir özünü dərk hissini göstərən, öz əksini tanıya bildiklərini sübut etdilər. Aylar və hətta illər ərzində konkret insanları və yerləri tanımaq qabiliyyətinə malikdilər. Məhz bu yaddaş göyərçinlərin əsrlər boyu məktubları uzaq məsafələrə daşımaq üçün xidmət etməsinin səbəbidir. Göyərçinlər ingilis əlifbasının bütün hərflərini tanıya bilir və hətta şəkillərdə iki insanı fərqləndirə bilirlər. Səkkiz. Qarğalar. Qarğalar da göyərçin kimi, elçi kimi işləyən başqa bir yüksək intellektli heyvan növüdür. Onlar cinah manevrləri kimi digər heyvanlarla döyüşərkən mürəkkəb qrup taktikalarından istifadə edə bilirlər. Qarğalar nitqi də öyrənə bilirlər və onların təsirli yaddaşı var. Tədqiqatçılar qarğaların təhlükəli ərazilərdən qaçmaq üçün miqrasiya qaydalarını dəyişdirməsi hallarını qeydə alıblar. Bundan əlavə, qarğalar hətta yük maşınlarından yemək üçün zibil marşrutlarını və cədvəllərini əzbərlədikləri də qeydə alınmışdır. Qarğalar bütün quş növlərinin ən böyük beyninə sahibdilər və onlar insan üzlərini tanımaq qabiliyyətini nümayiş etdiriblər. Onlar həmçinin əllərinin və qollarının açıq-aşkar olmamasına baxmayaraq alətlərdən istifadə edə bilirlər. Əslində, Yeni Kaledoniyalı qarğa yarpaqları və otları daha asan ayırmaq üçün bıçaq düzəldir. Bu eyni növ çətin əldə edilən qida mənbələrinə çatmaq üçün çəngəl və xəttdən də istifadə edirlər. Yeddi. Donuzlar. Donuzlar ən ağıllı 10 heyvanın siyahısı üçün itləri çətinliklə kənarlaşdırdılar. Köpəklər körpə ilə müqayisə edilə bilən zəkaya sahib olsa da, donuzlar daha yüksək IQ səviyyəsində işləyirlər. Onlar yalnız 6 həftəlik yaşında əks olunma anlayışını başa düşə bilirlər. Bu, uşaqların dərk etməsi üçün bir neçə ay çəkə biləcək bir şeydir. Donuzların da ünsiyyət üçün istifadə etdikləri təxminən 20 fərqli səs var və ana donuzlar qidalanarkən balalarına mahnı oxuyurlar. Donuzlar duyğulara cavab verir və hətta lazım olduqda empatiya göstərirlər ki, bu da heyvanlar aləmində olduqca nadir bir xüsusiyyətdir. 6. İtlər. İnsanın ən yaxşı dostu olan itlər öz zəkasından insanlarla münasibət qurmaq üçün istifadə edir. İtlər duyğuları başa düşür, empatiya göstərir və simvolik dili başa düşürlər. Köpək kəşfiyyatı üzrə mütəxəssis Stanley Korenin fikrincə, orta hesabla bir it təxminən 165 insan sözünü başa düşür. Bununla belə, onlar daha çox şey öyrənə bilərlər. Chaser adlı sərhəd kollisi 1022 sözü başa düşdüyünü nümayiş etdirdi. 5.
5. Afrika boz tutuquşları. Afrika boz tutuquşu ən ağıllı heyvanların bu siyahısında ən yüksək zəkalı quş yerini tutur. 5 yaşlı bir insan qədər ağıllı olduğu təxmin edilən bu tutuquşlar nəinki insan nitqini öyrənir, həm də təsir edici dərəcədə geniş lüğətə yiyələnirlər. Bundan əlavə, Afrika bozları məkan düşüncəsini başa düşür, formaları və rəngləri tanıyır və hətta daha böyük və kiçik, fərqli və eyni, yuxarı və aşağı arasında əlaqələri öyrənə bilirlər. Məşhur ev heyvanı Afrika boz tutuquşu bütün dünyada əhəlləşdirilmiş bir vəziyyətdə tapılır. Lakin onlar Mərkəzi Afrikanın tropik meşələrində yaşayırlar. Dörd. Fillər. Fillər uzun yaddaşlarına görə tez-tez istinad edilir. Lakin onlar həm də ən ağıllı heyvanlardan biridir. Bu heyvanlar mürəkkəb sosial quruluşa malikdirlər və onların ailə üzvlərinin dəfn mərasimində iştirak etdiklərinə, itkiləri üçün yas tutduqlarına şahidlik etmişlər. Fillər də alətlərdən istifadə edir və özlərini dərmanlayırlar. Xəstəlikləri sağaltmaq və hətta əməyə səbəb olmaq üçün bəzi bitkilərin yarpaqlarını yeyirlər. Onlar həm də altruistik hərəkətlər edən çox az heyvanlardan biridir. Heyvanların əksəriyyətində bu cür hərəkətlər üçün tələb olunan mücərrəd düşüncəni emal etmək qabiliyyəti yoxdur. Fillər sürünün qalan hissəsinin və ya balalarının təhlükəsiz yerə qaçmasına imkan verəcəyinə inansalar, özlərini qurban verirlər. 3. Şimpanzelər. Şimpanzelər ən ağıllı heyvanlar siyahısında 3-cü yerdədir. Şimpanzelər deyintilərinin 98%-ni insanlarla bölüşürlər və onların vətəni Sahara altı Afrikadır. Onlar peşəkar alət istifadəçiləridir və şimpanzelerin ehtiyac duyduqlarını etmək üçün mövcud əşyalardan alətlər hazırladıqları görülüb. Bu böyük meymunlar da psixoloji üsullardan istifadə edirlər. Öz ailələri daxilində müəyyən tapşırıqları yerinə yetirmək üçün başqalarını manipulyasiya edəcəklər. Şimpanzelərlə bağlı unikal faktlardan biri odur ki, elm adamları gənc işarə dilini öyrədən bir ailənin yetkin üzvlərini kəşf etdilər. Bu kəşfin ən maraqlı tərəfi odur ki, heç bir insan qarışıqlı əlaqəsi və ya təhrikçiliyi yox idi. Şimpanzelər uşaqlara işarə dilini öyrətməyi öz öhdələrinə götürdülər və onlar bundan qrup arasında ünsiyyət qurmaq üçün istifadə edirdilər. 2. Şüşə burunlu delfinlər. Bir çox insanlar şüşə burunlu delfinlərin ən ağıllı heyvan olduğuna inanır. Lakin o, bu siyahıda 2-ci yerdədir. Delfinlər nə qədər ağıllıdır? Düzünü desəm, bu onların növündən asılıdır. 8-dən çox delfin növü var. Lakin zəkasına görə şüşə burunlu delfinin daha ağıllı olduğu irəli sürülür. Onlar bütün qohumları arasında ən böyük beyin ölçülərinə malikdilər və onlar başları ilə insana bənzər baş sallama hərəkətlərini etməyə imkan verən birləşmiş boyun fəqərələri olmayan yeganə delfindir. Asanlıqla öyrədilməkdən başqa, delfinlər güzgülərdə özlərini tanıya, əks olunarkən bədənlərindəki naməlum izləri görməyə, televiziyadakı şəkilləri tanımağa və təsirli yaddaşa sahibdilər. Delfinlər 20 ildən artıq bir ayrılıqdan sonra öz həmtaylarının zənglərini xatırladırlar. Şüşə burunlu delfinlərin bu siyahıda yüksək yer tutmasının 2 ən təsir edici səbəbi həqiqətən ağlabatandır. Onların növlərinə xas dilləri var ki, onlar digər delfin növləri ilə qarşılaşdıqda ünsiyyət qurmaq üçün ümumi dilə keçirlər və hətta daha effektiv ov etmək üçün insanlar və yalançı qatil balinalar kimi digər növlərlə əməkdaşlıq etdiklərinin şahidi olublar. 1. Oranqutanlar. Oranqutanlar burada çox maraqlı bir səbəbdən birinci yerə gəlirlər. Şimpanzelər kimi oranqutanlar alətlərdən istifadə etməyi, işarə dilini öyrənməyi və ritualları əhatə edən mürəkkəb sosial quruluşa sahibdir. Onları həqiqətən fərqləndirən, müəyyən bir hərəkətin arxasında niyə və ya əsaslandırmanı anlamaq üçün idrak qabiliyyətidir. Əsirlikdə bir oranqutan alətdən istifadəni və
sadə bir quruluş qurma prosesini öyrəndi. Tədqiqatçılar onu vəhşi təbiətə buraxanda müşahidə etdilər ki, eyni oranqutan tapa bildiyi alətlərdən doğaçlama alətləri düzəldir və sonra yağışdan sığınacaq əldə etmək üçün bənzər bir quruluş inşa edir. Oranqutanlar DNT-lərinin 97%-dən çoxunu insanlarla bölüşür. Onların alət istifadəsi digər heyvan növləri ilə müqayisədə ən yüksək səviyyədədir. Onlara çəkic və mismardan istifadə etmək öyrədilə bilər. Oranqutanlar hətta mayeləri sifonlamaq üçün şlankdan istifadə etməyi öyrəniblər. Onların vətəni İndoneziyadır. Yaşayış yerlərinin itirilməsi səbəbindən kritik təhlükə altındadılar. Uca Allah yaratdığı hər şeyi gözəl yaratdı. Dünyada bir-birindən fərqli milyonlarla canlılar var. Onların hər birinin ayrı, özünə məxsus funksiyası, hər birinin özünə görə şüuru və yaşam tərzi var. Uca Allah biz insanları isə hamısından üstün, ən ali biçimdə yaratdı və bizə cürbəcür nemətlər verdi. Ona şükürlər olsun. Beləcə daha bir videomuzun sonuna gəldik. Sevgi və hörmətlə mən Yusif İshaq.